söz verilir. Sevindik, nəsib olmayan. Bütün tədbir iştirakçılarını salamlayıram. Hörmətli iştirakçılar, bildirmək istəyirəm ki, ulu öndərimiz Heydər Əliyev hansı sahədə xidmət aparmasından asılı olmayaraq, Qarabağ məsələsi onun fəaliyyətinin ən vacib hissəsini təşkil etmişdir. Belə ki, o, dövlət təhlükəsizlik orqanlarında xidmət eləyəndə və sonradan həmin xidmətin rəhbəri olduğu illərdə ermənilərin Qarabağ Azərbaycandan qoparmaq barədə məkirli planlarını tam mənası ilə müəyyənləşdirmiş, Azərbaycan rəhbərliyi edəndə də Qarabağ məsələsini daim diqqət mərkəzində saxlamışdır. Qarabağın Ermənistana birləşdirilməsi məsələsinin qaldırılması üçün ermənilərin hər hansı bəhanələrinin qarşısını almaq məqsədi ilə hələ Sovetlər dönəmində Ulu Öndər Qarabağın inkişafına daha çox diqqət ayırmışdır. Qarabağda quruculuq və abadlıq işləri geniş müsət almış, Şələm Olla Pənaf Vaqifin büstü və türbəsi inşa olunmuşdur. Xankəndinə dəmir yolu çəkilmişdir. Şuşada Molla Pənah Vakifin büstü və türbəsi inşa olunandan sonra bu memarlıq abidəsinin açılışında Ulu Öndər ailə üzvləri ilə birlikdə iştirak etmişdir. Həmin vaxtlar hər hansı bir əsas verilmədiyindən erməni mənfurları Qarabağda hələ aşkar surətdə fəaliyyət göstərə bilmirdilər və ona görə də Qarabağın axar-baxarlı yaxşı günləri idi. Lakin sonralar şeytanların əməli fəndi Heydər Əliyev şəxsiyyətinə qalib gəlmək fikri ilə əlləşəcəkdi. Ermənilər yaxşı dərk edirdilər ki, Heydər Əliyev duhası hakimiyyətdə olduğu müddətdə onlar Qarabağın Ermənistana birləşdirilməsi məsələsini qaldıra bilməyəcəklər. Ona görə də erməni hiləsi və ermənilərin o vaxtki havadarlarının ədalətsiz qərarı ilə Ulu Öndərimiz Sovetlər Birliyində yüksək postdakı vəzifəsindən kənarlaşdırıldıqdan sonra mənfur ermənilər arxalanlaşdılar və tez bir zamanda Ermənistanda yaşayan Azərbaycanlıları, Qərbi Azərbaycanda yaşayan Azərbaycanlıları yurd yuvalarından dərgin saldılar. Bununla kifayətlənmədilər. Qarabağda da yerli haliyə hücum etdilər. Məkirli düşmənlər Qarabağ müharibəsini Heydər Əliyev Azərbaycanda olmayanda başlatmışdı. Heydər Əliyev Azərbaycana gələndə isə artıq işdən keçmişdi. Lakin hər bir Azərbaycanlının Heydər babası ən çətin anda xalqının tələbi və istəyi ilə vətəninə qayıtdı və böyük bir qurtuluşu gerçəkləşdirdi. Qarabağın azadlığını ölkənin iqtisadi inkişafında dirçəlişində görən ümumili lider Ulu Öndər Azərbaycan yavaş-yavaş çətinliklərdən xilas etdi. Azərbaycan hər sahədə dirçəldi və sonra gücləndi, öz sözünü deyə bildi. 2003-cü ildə Heydər Əliyev əbədiyyətə qovuşdu. Ancaq mənfur düşmənlərin anti-Azərbaycan planları yenə puç oldu. Azərbaycana şəxsiyyətində bir Heydər üzü olan, xalqından ilham alan İlham Əliyev rəhbərliyi eləməyə başladı. Onun atası kimi müdrik siyasəti Azərbaycan da çiçəkləndirdi. Azərbaycan hər sahədə birinci idi, lakin bir sahədə də öz sözünü demək istəyirdi. Masada deyilsə də nəticəsi olmayan bir sözü hərbdə demək vaxtı yetişirdi. Hər atəşkəs pozulanda, şəhidimiz olanda Polad əlini daha da möhkəm sıxan Ali Baş Komandan İlham Əliyev erməni cəlladları tərəfindən işğal edilmiş Qarabağımızın, ətraf ərazilərimizin azad edilməsi üçün 2020-ci ilin 27 sentyabrında bu yumruğun dəmir olduğunu bildirməyin vaxtını çatdığını elan elədi və dəmir yumruğu düşmən başına endirməyə başladı. Qarabağ azad olmalı idi. 44 günlük vətən müharibəsinin hər günündə Azərbaycan əsgəri Ali Baş Komandanın rəhbərliyi altında əzmlə vuruşurdu. Azərbaycan apardığı ədalətli müharibə ilə öz torpaqlarını düşmən tapdağından azad elədi. Ali Baş Komandan xalqına bildirir ki, Şuşa azad olmadan müharibə bitə bilməz və Şuşa azad oldu. Biz uzun illər 8 mayı Şuşanın işğalı günü kimi ürək ağrısı ilə yad edirdik. Lakin indi 8 noyabrı Şuşanın işğaldan azad edilməsi zəfər günü kimi bayram edirik. Ali Baş Komandan Şuşanın azad edilməsi ilə həm də ata vəsiyyətini, Ulu Öndərimizin arzusunu yerinə yetirmişdi. Heydər Əliyevin ruhu daha da şad oldu və düşünürəm ki, 6 aydır ki, Ulu Öndərimizin ruhu Şuşada zəfər bayrağımızı öpür. Anisimə mürasimində şanlı bayrağımızı öpdüyü kimi. Ali Baş Komandan bununla əlaqədar Fəxri Xiyabanda ata məzarını ziyarət eləməsindən ilhamlanaraq, mən də 8 noyabr 2020-ci ildə Ata Ruhun Şad Oldu şeirini yazdım. İcazənizlə həmin şeirimi sizə oxumaq istəyirəm. Ata Ruhun Şad Oldu. Çox çarpışdın, vuruşdun, zəfərə yaxın oldun, Fatih olubdur oğlun. Ata Ruhun Şad Oldu, Şuşamız azad oldu. O söz çatdıranda dilim bayram eylədi. Sözüm elə güllədi, düşmən başına dəydi. Şuşamız azad oldu, ata ruhun şad oldu. Mane olanmazdılar, orada duranmazdılar. Qazdıqları quyudu, özləri dazdılar.
Şuşamız azad oldu. Ata, ruhun şad oldu. Dünyanın azərləri yığıbdır ərənləri. Dönürlər Şuşamıza, qeyd edirlər zəfəri. Şuşamız azad oldu. Ata, ruhun şad oldu. Bu gözəl zəfərlə bildirdik ki, ölməyib bu yurdun ərənləri, Riyad və Albertləri. Şuşamız azad oldu. Ata, ruhun şad oldu. Xocalıdan sonra biz axır çatdıq Şuşaya. Mənfur düşməni qovduq biz bu bir dünyadan. Düz o bir dünyaya. Şuşamız azad oldu. Ata, ruhun şad oldu. Diqqətinizə görə minnətdaram, təşəkkürüm bildirirəm. Allah ulu öndərimizə rəhmət eləsin. Amin. Çox təşəkkür edirəm sənin də gözəl çıxışına görə minnətdaram. Allah yolunu açıq eləsin. Sağ ol, mən sənə. Sağ salamat. Sağ ol.